Yəni deyirəm yaxşı, əgər imkan varsa, icazə varsa və bəzi cavanlar niyə narazıdır səndən? Ay yeri mənasını bilməyəndən, Kırnalar mənasını bilməyəndən məndən narazıdır. Səndən narazıdır. Çünki sən burada Kırna aləmi, hardasa bir üzvlüsən, hardasa keçmiş üzvlüsən və səni nümunə kimi götürürlər. Niyə oturmursan burada? Çünki sən narazıdır. Analar var, bacılar var, yazdılar ki, bu Sərxan kimdə oturub orada və nümunə kimi götürür. Yaxşı, pis nümunəyəmsə, bir şəhid ailələri, qazilər, bütün kasıblar mənim qapıma gəlir. Ha, nədən bu qədər 5-6 dənə şəhid ailəsinə, 5-6 dənə kasıba kömək eləmirsən, sən düz oğlansan beləsən ki. Sən 5-6 dənə? Hayır, mən sən düz oğlansam. Bax bir dənə, bax. Azərbaycan içində otura, Azərbaycanın içində otura, bir barmağa yaramır. Amma mən Türkiyədə otura, öz dilimdən, arkadaş, öz cibimdən və pul xaçlıq və qardaşlarla bir kasıblara kömək olan kişilər. Mənə qulaq asın. Bir dənə özün tanımayan oğlan çıxsın burada. 10 dənə kasıba, 10 dənə fədərasına kömək eləsin. O bomba oğlan olur, atlamaq istəyir. Sən özün tanımayan oğlan deyirsən ha? Hadi ben sana da diyelim bomba oğlan olur mu? Neden buna başı? Sen 10 lira şahit arasında ona göre kömeği yapsan çık burada danışarsan cemaat içinde ha. Öyle bir şey yok sağ ol ama sağ ol şunu değil. Sen görmüşsən, abi dayanır, sen görmüşsən mən asıl bir insan paylaşım burada kimse kömeği. Hadi paylaşım burada diğer birinde bir vesiletten biri 5 milyon sonra burada diyelim cemaat içinde. Öyle paylaşım bunu demeyin ben. Arkadaş bir dayanır, sana bir söz diyeyim. Mən eş vaxt burada, mən də kütləm var. Mən bir şey paylaşanda mənə də baxış gəlir. Amma mən ömrü boyu özümü reklam eləməmişəm ki, kimləri zaten şəhid ailəsi, kasıb düşdür. Biz eləmişik, biz nəyə? Mən burada qazi yerini də teymişəm, şəhidin qıçasını da yan sağaltmışam. Amma mən qardaşlar, biz bunu eləmişik. Şəxsən özümdən də eləmişəm, dostu fərqi yoxdur, kişinin dostu olur. Biz eləmişdə, bizi də paylaşmamışdır. Amma mən onu eləmirəm. Çünki bax, mən yaxşı şeyləri paylaşıyorum çünki mənə lazım deyil. Kimin insanlar kurs olsun mənim işimdən. Mən onun üçün gəlməmişəm ki, bura bir cəmaat. Bu sürətində cəmaat burada. Bu sürətində burada cəmaat. Mən sənin sözünə atvet verdim. Sən sözünə reklam eləmədən özündən atvet verdim. Reklam odur ki, qoyursan videonun çiyninə hamını çəkib paylaşırsan. Ben reklam eləmirəm. Hadi niyə dilinə reklam elədin? Mən çəkmirəm ki. Mənim elədiklərimi insanlar şahiddir. Mən elədiklərimi insanlar şahid. Sən bəlkə məni aslan Arkadaş, sənə burada deyil şahiddir, bizdə də şahidlər var. Mən burada çıxıb danışmıram, çəkiliş eləmirəmsə, bu deməklə biz eləməmişik. Sadəcə mən burada paylaşmamışam, deməmişim, heç vaxt. Mən onu deyil, bunu deyil. Ay sən, mənə qulaq as, ümumiyyətlə sən yox. Bu platformada 90% şəhidə, kasıba, dayaq duranlar, hörmət edənlər, bizə nə gözləyirlər? Sənin kimi sabah yatlamışsınlar ki, mən şəhidə, kasıba hörmət edəm. Onu gözləyirlər. Başqa tema yox, özlərini istedadı. Özlərinin bir səviyyəsi. Mən sən sözü kəsmədim, mən sən danışa mən saçma. Arkadaş, sən söz demir, ben niye eləmiyorum? Kasıb mən, şəhid ailəsində özünü reklam edirlər, qardaş. Özlərinin bir heç şey yox. Səni paylaşdığı video nədir? Ancaq kırmala meyilli bir söhbətlərdir. Burada bir çox analar razı deyir ki, mənim uşağım gedib oturub sərxana baxır, özünə povut götürüblər. Belə olmaq lazımdır, belə olmaq lazımdır, ya vurmaq lazımdır, söz belə demək lazımdır. Belə səndən povut götürürlər, onlar da razı düşürlər. Niyə bu kütlədən? Yaxşı kişidən povut götürürlər. Sənin kimisindən povut götürürlərsə, mən kimisindən povut götürürlər də. Yaxşı kişidən yaxşı povut götürmək lazımdır. Sən belə ki, povut götürmək lazım deyil. Ben kişiden povut götürürlər, yaxşı mənada. Bir də kişidən povut götürmək. Sən elədiklərin və kriminala meyillikdir. Ona povut götürür uşaqlar. Kriminalın meyilinə. Bax, burada hər gün burada kriminaldan söhbət eləmişəm mən də necə. Ay, video paylaşırsan da videolardan görsənin hamısı. Nədən bu var? Yer gəlsin danışmırsan da kriminaldan danışmırsan burada. Mən canlarım görmürəm də. Mən fikir bildirə bilərəm. Kriminal fikir bildirmədən niyə fikir bildirirsən? Fikir bildirsən, başqa Məsəl üçün, sən oturursan, məsələn, demirsən, məsəl üçün, burada kriminallı aləmin üzvlərini mən gətirib belə danışıram, deyirəm, söhbət edib paylaşıram. Çünki bu platformada kriminal yoxdur. Bu platformada insanların içində insan kimi yaşamaq var. Ya özün üçün yaşayırsan, ya da insanlar, mən həm özüm üçün, həm insanların içində olmaq şərti ilə biz mehriban bir kütlə yaratmışıq özümüzə. Burada, sən görün, burada mən heç kim dənməz ki, oturum mən burada, kriminalı tətbiq edeyim. Ay böyük. Eləmirsən, bu kitabə dalını görmüşəm, videolarında ne deyirsən? Yox, mən bəzi şeyləri var ki, onunla narazı və xoşum gəlməz, o haqda fikir bildirərəm. Amma hansısa bir cavana gəlib burada deyəmərəm ki,
bu gündən belinə bıçağı qoy, çıx çölə, get kafeyə, restorana, nəsə elə. Hayır, birbaşa Bu ne olmaz. demek lazım diye. Dedin ki Azerbaycan'da bütün zonlar kırmızıdır. Bu bize ne demektir? Yani kara zon yoktur. Ne? Bu birlikte ne söhbət ne demek, neye çatdırırsan? Ne demek istersen? Nə demək Kara zon istəyirəm? olsun. Və o sözün mənası var. Bilsən nədir? Nədir mənası? TikTokda sözümün mənasını bil. TikTokda gəlib bax belə oturub nakolkalarını göstərib belə danışanlara mənim sualım, cavabım odur ki, deyirəm ki, siz nətər əgər bu platformada özünüzü göstərirsiniz, aşdama kimi Varavskoydan danışırsınız, türmələri lacından qırılır. Mənim sözüm bunlaradır. Türme ne ajına Yani- kırılmış? Türme ne ajına kırılmış? Конечно, mən onu Türme mən ajına baxdım, kırılmış. Benim o da yakınlarım var. Ha. O da hiç ajına kırılmır. Öyle şey var senin türme ajına kırılmış. Nə var? Yok adam. Nə var? Türme hansı türme ajına kırılmış? Bir Sizin de türme türmələrdən xəbəriniz var, ha? Sen ne Sen bileyim nereden ben bu haberin var yoksa hansı türme ajına kırılmış? Ey. Ben size sana bu kitleler dışı Sən türme mənə ajına o, kırılmış. mən o söhbəti eləmə. O söhbəti eləmə. Mənim sualım buradadır ki, ay Təbo, Ben oturmuşum Təbo. türmede. Kulak ben tutar kebap yemek istedim. O demekle türmede yemek yoktur. Türmede yemek var ama bu kebap yemek istedim. Ay, türmədə yemək olmaq başqa bir şeydir. İnsanların acınacaqlı yaşamağı başqa bir şeydir. Sənə bir Türmede söz ne olmadı? deyim. Otur olmadı türme. Türmede Sənə bir söz deyim. Biz ağınla görmüşük, qarasını da görmüşük. Təbii, biraz sakit ol. Mənim sözüm burada bilsən nədir? Azərbaycan içində oturub burada axşama kimi yalandan boş-boş söhbət edənlərə sözüm onlara aiddir. Başa düşdünmü? Yəni mənim sözüm onadır ki, aiddir ki, yəni cəmaət adınacaqlı yaşayır, siz burada qoymusunuz üstünə. Ay gözü orada yine kaşık geldim. Ben burada bir 15 tane ayı videosu paylaşmışım ki ayı şeyler yoluna gitmeyin. Ayı lazım değil. Gidin ders okuyun, sənət öyrənin. Sana buna fikircəm var. Yox, o yaxşı fikir. Sən o Hadi bunu yazdılar zaman bana ki belə deyil, elə deyil, oldu. yox, sənə o fikri deyə bilərsən. Mən ona bilsən nə deyirəm? Bacarmadığın işi işlə məşğul olma. İnsanlar var ki, bacarmadığı işlə məşğuldur. Mən də cavanlara deyirəm ki, bu sənlikdəsə bunu eləmə. Bundan məşğul Onluq olma. olması üçün nə etməli Dayı Sərxan? Desən o sənlik deyəsən, deyən ki eləmə ümumiyyətlə. Sənlik deyəsən eləmə Dayı Sərxan. Eləmə, getmə bu yola. Lüboy bir insanın hər şey özündə olmalıdır. Kimdənsə götürmək də o yaxşı bir şey deyil. Özündə yoxdursa nəsə, sən onu ömrü boyu onu davam eləyənməsin, nə də gedə bilməzsən.